Salam, sabahınız xeyir olsun Sərdar Kübra. Sizi və bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Hazırda Şüvəlandayam. Niyə bura gəlmişəm? Çünki bildiyiniz kimi bizim qaynar xəttimizə tez-tez şikayətlər ünvanlanır və hazırda mən də həmin bu şikayətlərdən birini işıqlandırmaq üçün gəlmişəm Şüvəlana. Və burada sakinlər bildirir ki, su ilə bağlı problem yaşayırlar. Belə ki, onlara su xətti çəkilməyib və onlar neçə vaxt ki, hətta deyərdim ki, 10 ildir ki, susuz qalıblar və məcbur qalıb öz ciblərindən xərç çəkib su alırlar və bu da müəyyən qədər onlara problem kimi öz həllini tapır, yəni problemlə üzləşirlər və onu da qeyd eləmək istəyirəm ki, onlar bildirir ki, bu problemlə bağlı aidiyyatı qurumlara da dəfələrlə müraciət ediblər və elə istəyirəm ki, özlərinin dilindən eşidək. Salam, sabahınız xeyir olsun. Buyurun, problemlə bağlı sizdən eşitmək istəyirik məsələni, ümumiyyətlə müraciət eləmiş sizim aidiyyatı qurumlara. Bəli, bəli, müraciət olunub aidiyyatı qurumlara. Yəni ki, susuz qalmışıq, alırıq, yəni suyu özümüz, öz cibimizdən yəni istifadə edirik. Bizə də o nə lazımdır ki, çəksinlər, yəni ki, su olsun da, bu ərazidə də su olsun. Bu 100-cü məhəllə gedir Şüvəlanda. Yəni, suyu olsa daha yaxşı olar da, yəni cibimizdən hər dəfə xət çəkib, alıb istifadə eləmək, yəni həm də problem yaradır da, hər dəfə su görsən olmur, gəlmir. Maşın olmur, amma belə su xətti olsa daha yaxşı olar bizdə. Yəni, çalışırıq, yəni ki, eşitsinlər bizi ki, su xəttini çəksinlər ki, yəni insanlar burada əziyyət çəkməsinlər də. Dəfələrlə müraciət eləmişsiniz yəqin ki? Müraciət olunur, bəli, müraciət ediblər, məsələn, qonşular da müraciət ediblər, neçə dəfələrlə. İndi hələ ki, gözləyirik də, görək. İndi sizə də müraciət elədik ki, bəlkə bu öz yolunu nəsə tapaq, işıqlandırırlar məsəl üçün. Bəlkə kömək ola bizə də. Elə yeri gəlmişkən öz cibinizdən çəndə almışsınız? Çəni öz cibimizdən alırıq, qoyuruq. Hər dəfə gətirirlər maşından, suyu vururlar, gedirlər. Yəni ki, hər dəfə problem onunla bağlı. Yəni ki, suyla bağlı çox əziyyət çəkirik burada. Sizin də fikrinizi almaq istəyərdim? Bizdə deyil, ancaq su lazımdır, ayrı heç nə. Əsas neçə əldə, 10 ildən çoxdur burada yaşayırıq, susuz qalmışıq. Ağacı nə əkirik, hamısı solur, gedir. Yaşayış çox pisdir. Əsas ancaq su lazımdır. Çox sağ olun. Sizin də fikrinizə işləyir. Yəni ki, suyumuz yoxdur, qalmışıq belə susuz. Ağacdan inkişaf edə bilmirik. Özümüz də ki, tapa bilmirik. Bir dəfə olur su, bir dəfə olmur. Qalırıq susuz burada. Maşınlar da ki, əhali çoxdur. Ora su aparıb, bura çatdıra bilmirlər bizə də. Gözləyirik, su yoxdur. Su çəksələr yaxşı olur. Yəni, hər şey yaxşılaşar yəqin ki. Təşəkkür edirəm. Gördünüz, problemdən agah oldunuz. Ümid edirəm ki, Azərsu rəsmisi Anar Cəbrayla bizim efirimizi izləyir və inanıram ki, tezliklə məsələ öz həllini tapacaq. Dəyərli aparıcılar, mənə nəsə bir sualınız varmı? Xeyr əzizim, təşəkkür edirik ki, səhərin bu vədəsində bu qədər çətin olan bir problemi işıqlandırdınız. Sizə də, sürücümüzə də, operatorumuza da təşəkkürümüzü bildirdik və yeri gəlmişkən elə efir redaktorumuz bildirdi ki, Anar Cəbrayılı canlı bağlantıdadır, telefon bağlantısındadır və hadisəyə özü şahidlik elədi canlı efir vasitəsilə. Sabahınız xeyir, Anar bəy. Sabahınız xeyir olsun, Kübra xanım, sabahınız xeyir, xanım bəy. Ümid edirəm ki, reportajı gördünüz, canlı bağlantını gördünüz. Nə müjdə verə bilərsiniz, nə xəbər verə bilərsiniz bu sakinlərə? 10 ildir suyun yolunu gözləyirlər. Bir arayış verim ki, yəni bizim həm tamaşaçıların, həmsinin də ətrafı məlumatınız olsun. Bu günləri Abşeron yarımadasında əhalinin ümumiyyətlə ətraf ərazilərdə, məskunlaşan ərazilərdə təxminən 10% civarında mərkəzləşmiş şəbəkə ilə təmin olunmayıb. Yəni, bax, bu Şüvalan 100-cü küçə dedilər, bax, bu ümandakı kimi vətəndaşlar ya quyu sularından istifadə edirlər və yaxud da ki, özləri maşınlarla fərdi qaydada su əldə edirlər. Və bilirsiniz ki, 2013-cü ildə Bakı şəhərinin, ümumiyyətlə, Abşeron yarımadasının həm su, həm də kanalizasiya infrastrukturunun yaradılması ilə bağlı master plan hazırlandı və həmin sənəddə hər bir ərazilərin, o cümlədən də Bakı ətrafı bağ massivlərinin, yeni yaşayış massivlərinin və qəsəbələrin su təminatının aparılması planlaşdırıldı. Və bu layihənin birinci mərhələsi o icra olundu. Ceyranbatandan Ziriyə qədər magistral su xətti çəkildi və həmin xəttdən Şüvalanın bir hissəsinə, Türkanın, Zirənin bir hissəsinə, Şağanın qalanı bir hissəsinə içməli suyun verilməsi təmin olundu. Və eyni zamanda qeyd eləmək istəyirəm ki, 2013-cü ilin sonuna qədər Pirallahı qəsəbəsi ümumiyyətlə mərkəzləşmiş qaydada su ilə təmin olunmurdu. Və həmin qəsəbə indi hal-hazırda 24 saat tam həcmdə 24 saat fasiləsiz su ilə təmin olunur.
Və bizim layihəmizin davamı var. Həm bu master planın davamı odur ki, Seyranbatandan şəhərin şərq hissəsinə, yəni qala zirə istiqamətə 3-cü magistral kəmər çəkilməlidir. Yəni bu magistral kəmər çəkilməlidir ki, həmin ərazidə bizim əlavə su ehtiyatlarımız, su əzimlərimiz olsun və artıq bu qəsəbələrdə mərhələli şəkildə şəbəkənin genişləndirilməsi işləri həyata keçirilsin. Və bu da dövlət investisiyasına salınıbdır, artıq vəsait dayırılıbdır. Balaxanda yeni anbar kompleksi tikilir. Sonra Ceyranbatandan Balaxan istiqamətində xəttin çəkilməsi və onun dediyim kimi şəhərin şərq hissəsinə qədər, ən son nöqtəsinə qədər uzadılması planlaşdırılır. Və bu xətt bizə imkan verəcək ki, həmin ərazi əlavə su həcmləri aparaq və şəbəkəni genişləndirəcək. Kübra xanım, qeyd eləmək istəyirəm ki, biz əgər bu günləri həmin o 100-cü küçədə şəbəkə yaratsaq, yəni insanların evinə su xəttləri çəksə, həm o xəttlərə verməyə biz su tapmayacağıq. Yəni bu günləri iki xətt var, biri 80-ci ildə çəkilib Ceyranbatan Maşdağ xətti, bir də 2013-cü ildə Ceyranbatan Zirə xətti. Həmin o xəttlər bu günləri şəbəkə olan əraziləri, belə deyim, su ilə təmin edir. Ondan əlavə ərazilərə su ilə təmin edilmək üçün həmin xəttlərdə əlavə su həcmləri daşımaq mümkün deyil o ərazilərə. Ona görə hökmən 3-cü magistral kəmər çəkilməlidir ki, həmin ərazilərdə şəbəkələr genişləndirilsin. Və birinci bu layihə hazır olmalıdır və artıq onun ardınca da həmin ərazilərdə şəbəkənin yaradılması. Və mən qeyd eləmək istəyirəm ki, bu işlərin də hamısı dövlət investisiyaları, yəni dövlət büdcəsindən ayrılan vəsaitlər hesabına həyata keçirilir. Ona görə burada müəyyən belə deyim vaxt aparacaq bu. Yəni həm xəttin çəkilməsi, həm şəbəkənin yaradılması. Çünki bu işlər mərhələlərlə həyata keçirilir. Çox böyük maliyyə tutumlu və çox böyük fiziki həcm tikinti tutumlu layihələrdir. Onlar 1, 2 və ya da ki 3 il ərzində tam inşa edilib tabii yekunlaşdırmaq həm fiziki həm də maliyyə baxımından mümkün deyil. Ona görə biz həmişə mətbuatda qeyd edirik ki, bu Bakı ətrafı ərazilərdə layihələrimiz mərhələlərlə icra olunur. Təqribən bax 10 ildir Anar bəy bu insanlar su yolu gözləyirlər 10 ildir. Növbəti neçə ildir bax bu investisiya proqramı və sizin sadaladığınız bəndlər yerinə oturacaq ki, nəhayət ki onlar da su üzünə həsrət qalmasınlar. Mən düşünürəm ki, qarşıdakı 5 il ərzində həmin ərazilərdə su olacaq. Təşəkkür edirik, minnətdarıq. Çox sağ olun. Bir daha təşəkkür edirik ki, bizi də canlı yayımda izləyirsiniz və belə operativ şəkildə suallarımıza da cavab verdiniz.